İzləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Masazır qəsəbəsində istiqamət göstərilən bu tərəf əsas yoldan təxminən 1,5 km məsafədə gördüyünüz bu həyət evini çəkib təqdim edəcəyik. Təqdimatı başlayırıq həyət hissədən. Gördüyünüz kimi geniş həyət hissəsi var. Kiçik meyvə ağacları əkilib. Geniş həyətdir. Ətraf tam yaşayışdır. Həyət evi 4 daş kürsüdə tikilib. Mərkəzi kanalizasiya sistemidir. Yeni təmirdən çıxıb. Görürsünüz, torpaq sahəsi var. Maşın saxlamaq üçün geniş ərazisi var. Ətrafı tam yaşayışdır. Yeni təmirdən çıxıb. Təqdimata başlayırıq həyət evini. Giriş hissədən daxil oluruq. Baxın, geniş koridor hissədir girişdən. Belə bir koridor hissəsi var, dəyərli izləyicilər. Yeni təmirdən çıxıb görürsünüz. Keyfiyyətli materiallardan istifadə olmaq təmin olunubdur. Zal hissəyə daxil olunub. Görürsünüz, nə gözəl zal hissəsi var. Böyük pəncərələr qoyulub çölə. Təmirdən yeni çıxmış həyət evidir. Qapılar, bütün təmir yeni olunub. İşıqlı. Baxın, böyük belə bir çöl pəncərəsi var. Tam çölün gün işığı evi tutur, otağı tutur. Geniş pəncərəsi. Çox xudmani, gözəl bir evdir. Zal hissədir bura. Buradan daxil oluruq, üzbə-üzrə belə bir mətbəx hissəsi var. Geniş, baxın, bu mətbəx hissəsinə sadəcə bütün santexnik işlərini gördük, sadəcə kuxma mebeli qoymaq lazımdır. Alan şəxs istədiyi zövqünə uyğun, istəyən keyfiyyətdə kuxma mebeli ala bilər. Baxın, şöyle pəncərəsi var, həyətdə baxın pəncərə, işıqlı, çox işıqlı, gözəl evdir, uyutun evdir. Geniş mətbəxi, digər, baxın təmirə, zövqlü, işıqlı, gözəl bir evdir, həqiqətən. Digər ikinci belə bir otağı var, xudmani belə bir otaqlı səliqəli, təmirdən yeni çıxıb, sadəcə lüstür, alan şəxs lüstürləri bağlayacaq, əşyalarını yığ ki, yaşayırdı. Burada da geniş hamam sanitar boşlar var, dəyərli izləyicilər. Baxın, geniş, sadəcə hamam aksesuarları qoyuluyubdur. Alan adam öz zövqünə uyğun, öz istədiyi kimi hamam aksesuarlarını yerləşdirib istifadəyə başlayacaq. Digər, üçüncü otaq, belə bir otaq, üçüncü otaq, çölə pəncərəsi var gördüyünüz kimi. Ətrafı tam yaşayışdır, dəyərli izləyicilər. Baxın, elə çəkək təqdim edək, koridor hissəsi, baxın, belə bir geniş koridor hissəsi var. Deməli, dəyərli izləyicilər, ətrafı tam yaşayışdır həyət evinin. Qaz, su, işıq daimidir. Deməli, həyət evimiz 3 şotda tikilib, evin ümumi sahəsi hesablaması 100 kvadrat metrdir. Mərkəzi kanalizasiya sistemidir. Kupçadır, torpağın kupçasıdır, xüsusi mülkiyyətdir, fərdi tikinti təyinatlıdır. Marşrut, əsas magistral yola çox yaxın məsafədədir. Ətrafı tam yaşayışdır. Qiyməti 95.000 manat təklif olunur. Təbii ki, real alıcıya qiymətdə danışmaq olar. Sənədlə bağlı heç bir problemi yoxdur. Hazır alqı-satqıya evdir. Yeni təmirdən çıxıb, Allah xeyirli müştərisini yetirsin. Kim alsa, evin bismillahını belə deyək, özü eləyəcək, özü yaşayacaq. Qeyd olunan nömrə ilə əlaqə saxlayıb, bu gözəl həyət evi barədə məlumat ala bilərsiniz. Diqqətinizə görə sağ olun.